Tarixçi alim Dilavər Əzimli xəstəlik səbəbindən vəfat edib. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının Bakıxanov adına Tarix İnstitutundan bildirilib. İnstitutun Azərbaycanın Orta Əsrlər Tarixi Şöbəsinin aparıcı elmişçisi, tarix üzrə fəlsəfə doktoru Dilavər Əzimli bugün səhər saatlarında dünyasını dəyişib. Qeyd edək ki, Dilavər Əzimli yanvarın 4-də xəstəxanaya yerləşdirilmişdi. Allah rəhmət eləsin.